Azərbaycan tarixində ilk dəfə olaraq alkoholsuz şərəb Azqranato müəssisəsində istehsal edilmişdir. Belə ki, bu şərəblərin hazırlanmasında əsas adi şərəblər götürülür və vakuum qurğularında müsbət 40 dərəcə Selsi temperaturda qovulmaqla yeni bir şərəb, yəni alkoholsuz şərəb alınır. Bizim ölkəmiz müsəlman ölkəsi olduğu üçün biz alkoholsuz şərəblərin tərkibində, hətta alkoholun miqdarının 0.1% olmasına da imkan vermədik, tamamilə alkoholsuz 0%-li bir şərəbin alınmasına nail olduq. İnanırıq ki, yaxın gələcəkdə xalqımız tərəfindən sevilə-sevilə içiləcək.